Salam, axşamınız xeyir, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində köhnəm, yəni keçmiş Cavadxan küçəsində hal-hazırda Əbül Üla Gəncəvi küçəsində 9 sot torpaqda pafaqdum. Bax, belə bir həyət evi satılır, qiyməti 93 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Deməli, bir zal, 3 otaqdır. Hal-hazırda mən sizə bu həyət evinin bağçasını göstərirəm, böyükdür, yenə təkrar edirəm. Deməli, pafaqdır, 9 sotdur, ancaq sənəddə görməmişəm neçə sot yazılıb. Deməli, burada, bax, o incir olan yerdə, bax, bir baseynisi var, 3 tonluq. İkinci baseyni, bax, bu cürdür, haradasa, deməli, 3-ün 2-yədir, 6 tonluqdur, bax, bu cürdür. Deməli, yenidən mən sizə bu həyət evinin bağçasını göstərirəm. Qiyməti gördüyünüz kimi 3 tərəfdən kubiklə hörülüb, yəni hörgüsü var, sənədi çıxarışdır, asan xidmətdə alqı-satqıya gedən sənəddir. Bir zal, 3 otaqdır. İndi isə bu ev haqqında yenidən sizə, bax, daşınmaz əmlak haqqında sizə məlumat verim. İndi, deməli, bax, mən keçirəm hamamdan, burada vəziyyət belədir. Bax, bura deməli hamamdır, bu cürdür. Deməli, bura yenidən razivalkasıdır. Bağışın, nəsə şu tapanmadım. Nəysə. Bax, yenidən deməli, burası əldamıdır, bax, bu cürdür. Çox yaxınlıqdan 25 nümrəli marşrut keçir. Deməli, 25 nümrəli marşruta qədər olan məsafə haradasa, belə deyim, maksimum 20 metrdir. Bura isə böyük bir zalıdır, bax, bu həyət evinin. Bura haradasa mənə elə gəlir ki, 7 metr belə, 8 metr belədir, bu cürdür. Otaqların sayı, deməli, 3 otaqdır, bir dənə min otaq var. Bax, belə bir həyət evinin yenə təkrar edirəm. Qiyməti bu, deməli, haradasa 3-ün 3-ədir. Qiyməti 93 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Pol otaqdadır, yəni başqa material deyil. Bu otaq böyükdür, 5-in 8-ədir. İkinci otağa, deməli, otaqların arasında, bax, belə bir qapı var. Çox yaxınlıqda 36 nümrəli, aşağıdan 36, yuxarıdan isə 13 nümrəli orta məktəblər yaxındır. Dediyim kimi, çox yaxınlıqdan təxminən 20 metr məsafədən, deməli, bu 5 nümrəli marşrut işləyir. İndi isə, deməli, otaqlardan birini görürsünüz. Bu otağın ölçüsü arzda 5-in 6-yadır. Bax, bu cürdür. Bura isə yenidən, bax, belə bir mini otaqdır. Qarşıda mətbəqdir. Bax, bura deməli mətbəqdir. Yenə təkrar edirəm. Pafaqdır, 9 sotdur. Ancaq sənəddə nə qədər olmağını dəqiq deyə bilmərəm. Çünki görməmişəm. İndisə navisinin alt hissəsinə keçirəm. Belə bir həyət evinin qiyməti 93 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Sənədi çıxarışdır. Yəni, asan xidmətdə alqı-satqıya gedən sənəddir. İndisə deməli navisinin alt hissəsini göstərirəm. Bax, bunların hamısı birlikdə, deməli, 9 sotdur. Navesin uzunluğu 15-16 metr, eni isə 8 metrdir. Bax, bu cürdür. Yenidən navesin alt hissəsindən, deməli, evin xarici görüşünü göstərirəm. Bax, belə sizlərə uğurlar.